Göyçayda belə bir rəsm qalereyasının keçirilməyinə görə çox şadam. Və gördüyüm kimi artıq insanların incəsənətə marağı daha çox artıb. Gələn belə deyək, izləyicilərdən də görünür, insanlardan da görünür ki, artıq rəsm əsərlərinə, sənət əsərlərinə qiymət verilir. Çəkdiyi rəsm əsərlərinin hər biri bir dünyadır. Və biz o dünyanın içinə daxil olduqda həmin rəssamın görmək istədiklərini, duyduqlarını hiss eləyirik. Və bunun artıq paytaxt Bakıda yox, Göyçayda da bu cür rəsm sərgilərinin olmağı, tədbirlərinin keçirilməyi bizim üçün nailiyyətdir, Göyçay üçün böyük nailiyyətdir. Rəsm əsərləri çox dolğun və əlbəttə ki, gözəl rəng çalarlarından ibarətdir. Ehtiram müəllim uzun illərin böyük təcrübəsinə malikdir. Onun özünə məxsus rənglər dünyası var. Ehtiram müəllim o cümlədən bir-birindən fərqli, bir-birindən bacarıqlı və istedadlı tələbələrin yetişdirilməsində böyük əməyi var. Ən çox sevdiyim əsər burada təbiət daxilində natürmort çəkmişəm, 40 il bundan qabaq. O çox qiymətli işdir mənim üçün. Əzm Əzmzadənin qutarandan sonra mən Bakı şəhər rəssamlıq təşkilatı var idi, dizayner təşkilatı. Orada işləmişəm bir 4 ay, 5 ay. Sonra çıxıb gəlmişəm Göyçəyə. Göyçədə öz birinci sərgimi Göyçədə öz kisəmizdə açmışam. Ondan sonra açmamışam. Üçüncü sərgidə mənim 53 dənə işim var. Çoxu da natürmort janrındadır. Mənzərə janrı var, natürmort janrı var, kompozisiyalarım var. Ən çox amma üstünlük natürmort janrını vermişəm. Burada 21 dənə natürmort janrında olan əl işim var.